robotlar insanlaşır, insanlar robotlaşır. Necə ki insanların bizim duyğu üzvlərimiz var, ətrafı hiss etmək üçün. Robotların da ətrafı hiss etmək üçün sensorları da olur. Bu prosesin içərisində ən çox əziyyət çəkən yenə də insan olacaqdır. Robotların mövcudluğundan öz sosiallıqlarını itirmək üzrə bilər. Çex yazıcısı Karel Čapek Rossumun Universal Robotlar əsərində oxucularını yeni, tam fərqli obrazla tanış etmək qərarına gəlir. Lakin obrazı necə adlandıracağı barədə tərəddüdə düşür və rəssam qardaşına müraciət edir. Onları laborlar adlandırmaq istəyirəm. Necə fikirdir? Açığı mənə biraz kitab sayağı görünür. Onda onlara robot de, deyə rəssam cavab verir və işinə davam edir. Beləliklə, robot anlayışı yaranır. Karel Čapek əsəri yazarkən ağlına belə gətirməzdi ki, uydurduğu obraz bir gün insanların başlıca rəqibinə çevriləcək. Qəribəsi budur ki, sənaye inqilabının əsasında duran robot sözünün mənası əslində icbari əmək deməkdir. Bu anlayışın kökü çex dilindəki robota sözündən gəlib. Feodalizm dövründə lordlar üçün işləmək məcburiyyətində qalan kəndliləri xarakterizedir. Digər maraqlı məqam isə Karel Čapekin əsərinin sonunda robotların üsyan edərək insanların hökmranlığına son qoymasıdır. Bu mütəxəssislərin gələcək üçün verdiyi proqnozla üst-üstə düşür. Bugün ətrafımıza baxsaq, hər bir şey əslində robotdur. Yəni, fotoaparat da, kompüter də, telefon özü də, haradasa bir nöqtədə robotdur. Artıq əşyalarımız da robotlaşmağa başlayır. Hər hansı bir qurğuluq gördüyümüz zaman və onun robot olub-olmadığını müəyyənləşdirmək üçün biz deyirik ki, 4 dənə müddəamız var. Hansı ki, birinci qurğu süni olmalıdır, yəni insan tərəfindən istehsal edilmiş olmalıdır. İkinci müddə kompüter tərəfindən proqramlaşdırılmış olmalıdır. Üçüncü müddəamız sensorların istifadəsidir. Ən sonuncu vasitə isə motorların istifadəsidir. Robototexnikanın başlanğıc vaxtlarına baxsaq, əsasən robototexnika təhlükəli, təkrar olunan və çirkli işlərdə istifadə olunurdu. Əsas məqsəd ondan ibarət ki, insan əməyinin istifadəsi məhdud olan yerlərdə robotlardan daha çox istifadə olunurdu. Əsasən sənayedə istifadəsinə başlanmışdı. Daha çox fiziki gücə ehtiyac olan yerlərdə, təhlükəli sahələrdə, insan sağlamlığına zərər verilən sahələrdə robotların tətbiqinə başlanmışdı. Endüstriyel robotların geliştirme sebeplerinin başında kirli, tehlikeli ve zor koşullarla karşı karşıya kalan fabrika çalışanlarının çalışma şartlarını iyileştirmek gelir. Günümüzde ise bu amacın ilerisine geçilmiş ve artık farklı uygulama çözümleri sunan, üretimde maliyeti azaltan, hızı, verimliliği ve kaliteyi artıran, çok çeşitli pazar ihtiyaçlarının karşılanmasına olanak sağlayan robotlar fabrikalardaki yerini almıştır. Robotlar ümumiyyətlə ən birinci müdafiə sənayesində başlanılır. Bütün sahələr demək olar ki, tətbiqi var. Amma müdafiə sənayesi, tip sənayesi, ondan sonra kənd təsərrüfatına geniş istifadə olunur. İstehsal prosesində istifadə olunan sənaye robotları ən geniş yayılmış robotlardır. Aerokosmik sahədə istifadə olunan Mars roveri kimi robotlar var. Axtarış, xilas etmə, fövqəladə vəziyyətlər üçün təhsil və ya əyləncədə istifadə olunan, sualtı axtarışlar üçün nəzərdə tutulan robotlar nəqliyyat sistemini dəyişə biləcək, sürücüsüz avtomobilləri də qeyd etmək olar. Otomotiv parçalarının və makina parçalarının kaynaqlanması, qıda ürünlərinin paketlənməsi, ofis mobilyaları imalatı ya da mermer endüstrisine parça taşıması, sırlama ve boyama gibi uygulamalar, makine sektöründe parçaların tezgahlara yüklenmesi, zımparalanması, çapa kalması gibi birçok alanda genel uygulamalar yapılabilir. Başka planetlerde keşfiyat işleri, mesela robotlar vasıtasıyla aparılır. Mesela Mars'a gönderilen robotlar, Ay'a gönderilen robotlar, arazini gezirler, arazide qarşılaşdığı problemi analiz eləməyə çalışırlar. Havanı, nəmliliyi, temperaturu, işıqlılığı, hansı dinamikada dəyişməyini. Günümüzdə fərqli sahələrdə tətbiqinə baxmayaraq robotun tarixi çox qədimdir. Məsələn, Roma, Yunan mifologiyasında dəmirçilik və vulkan tanrısı özü üçün üç ayaqlı mexaniki qulluqçular yaratmışdı. Qərbə səslənsə də tarix boyu insanları robotlar üzərində işləməyə sövq edən amillərdən biri din olub. Hələ 1560-cı ildə İspanyada keşiş robot hazırlanıb.
Adi saat mexanikası ilə çalışan Qurxu günü bu gündə ağzını və qollarını açaraq səssizcə dua edir. Bu robotun ideyası isə İspanya kralı Filipə məxsusdur. Oğlu ölümcül xəstəliyə tutulan kral övladı sağaldığı təqdirdə bir tövbə maşını yaradacağını elan edib. Oğlu xəstəlikdən xilas olduqdan sonra isə o əhdinə sadiq çıxıb. İnsana bənzər robotun ilk dizaynlarından birini isə 1495-ci ildə Leonardo da Vinci hazırlayıb. Onun müxtəlif muzeylərdə qorunan dəftərlərində oturan, qollarını və başını çənəsini hərəkət etdirən mexaniki cəngavər təsvirləri var. Rəssamın bunu nə məqsədlə çəkdiyi, ümumiyyətlə robot yaratmağa cəhd edib etmədiyi məlum deyil. Bircə onu deyə bilərik ki, NASA üçün hazırlanan bəzi robotlar məhz Da Vinci-nin dəftərində etdiyi cızma qaralar əsasında ərsəyə gətirilib. Proqramlaşdırıla bilən ilk robot isə 1961-ci ildə sənaye məqsədi ilə yaradılıb. Daha sonra tətbiq sferaları genişləndirilib və müxtəlif funksionallıqlarla zənginləşdirilib. İstehsalat müəssisələrində 3 növbəli iş rejimləri olur. Bəzən şirkətlər, istehsalçı müəssisələr məhsulları vaxtında çatdırılmasında müəyyən problemlər yaşayırlar. Onları bugünkü günümüzdə robotlarla müəyyən qədər aradan qaldırmağa çalışırlar. Endüstriyel robotların üretimdeki en büyük faydaları üretimdeki verimliliği ve kaliteyi arttırmalarıdır. İşte bu noktada endüstriyel robotlar yaptıkları işi insandan farklı olarak yorulmadan, dikkat kaybı yaşamadan, mola vermeden hep aynı hızda ve kalitede yaparak üretimde verimlilik artışına doğrudan katkı sağlar. Əlavə olarak öğrenme kabiliyeti var. Məsələn, bu da ilk olarak bize şahmatta karşımıza çıkmıştı. O vaxt kompüterde yaradılmış şahmat programı birbaşa insanlarla şahmat oyununu oynuyordu və hər dəfə oynandıqca da güclənirdi. Və bu süni intellektin nəticəsində məlumatlar əsasında qərar vermə özelliklerini inkişaf elətdirir və artıq bir dəfə elədiyi xətanı bir daha eləmir. Müxtəlif işlərdə robotlar insanlardan daha dəqiq işləyə bilirlər və çox az səhv etməklə təkrar olunan işləri dəfələrcə edə bilirlər. Robotlar əslində bir növ insanlardan örnək götürülərək hazırlanan bir qurğu olduqlarından necə ki, insanların bizim duyğu üzvlərimiz var, ətrafı hiss etmək üçün. Robotların ətrafı hiss etmək üçün sensorlar da olur. Robotlarda sensorlar nə qədər çox olursa, robotun belə deyək də, funksionallığı, onun insana bənzərliliyi o qədər artmış olur. Misal üçün, adi Sofia robotuna baxdığımız vaxt sadəcə onun üz cizgilərini müəyyənləşdirmək üçün 20-dən yuxarı sensor istifadə olunub. Sensörlər robotun veriləri algılayabilməsi üçün kullanılır. Elektronik devreler verilerin toplanmasını ve kontrolünü sağlarken program sensör verilerini kullanmakta bu veriler doğrultusunda robotun mantıksal ve matematiksel işlemlerle karar vermesini sağlamaktadır. Burada gördüğümüz bizim humanoid robotumuz üzərində 16 ədəd servo motorlarımız var və əl, qol hərəkətlərini edilməsi üçün. Motorların sinxron olaraq hərəkət etməsi robotun ümumi olaraq müəyyən tətbiqləri yerinə yetirməsi deməkdir. Və insan kimi irəliyə, sağa, sola dönə və müəyyən hərəkətlər yerinə yetirə bilər. Hal-hazırda Yapon dilində konnichiwa salam verəcək və eyni zamanda karate də eləyə bilir robotumuz. İnsan kimi gəzən robotlar var. Biz o qırılmaları hiss edirik gəzəndə, qolun açılmağı, örtülməyi, robotik hərəkət olduğunu hiss edirik. Zamanla bunu o şəklə gətirirlər ki, o artıq insana daha çox bənzəsin. Artıq gəzməkdən savayı robotlardakı müəyyən hərəkətləri, iki robotun qarşılıqlı döyüşünü izləyirik biz və orada görürük ki, insana çox yaxınlaşır bunlar artıq. Müəyyən hərəkətlər eləyirlər, akrobatik hərəkətlər eləyirlər, özlərini tənzimləyə bilirlər. Bir kişinin robot yapabilmesi için öncelikle robotlar hakkında yazılım, mekanik ve elektronik bilgisine sahip olması gerekmektedir. Yaxşı robotun parametreleri var. Birincisi, robotun mexaniki keyfiyyəti lazımdır. Nə qədər hərəkətləri icra eləmə qabiliyyətinə malikdir.
nə qədər çətin sahələrdə ani reaksiyalar vermə qabiliyyətinə malikdir. İkinci məsələ elektronik, elektrik-elektronik keyfiyyətidir robotun. Onun hansı sxemləri var, o mexaniki hissələri hərəkətə gətirməkdən ötürü olan qurğuları nə qədər operativ çalışa bilir. Üçüncü hissəsi də bunun proqram təminatının doğru qurulmasıdır. İki eyni mexaniki robot düzəltmək olar, amma proqram təminatı fərqinə görə robotlar arasında uçurum yarana bilər. Bağlı maskanın özünün üzərində müəyyən bir xüsusi bir çip yerləşir, hansı ki TOG32 dediyimiz bir xüsusi bir avadanlıqdır və displeyi ekranda sizin bədən temperaturunuzu, sensordan gələn temperaturu ekrana verə bilir və bunun vasitəsilə də siz və yaxud belə deyək, şirkət rəhbəri öz işçilərinin bədən temperaturlarını daimi olaraq monitoringini apara bilər. Əgər maska taxılmayıbsa, ekranda maska daxil deyil kimi yazı görsənir. Maskanı taxdığımız zaman isə maskanı taxdıqdan biraz müddət sonra burada olan temperatur sensoru vasitəsilə bədən temperaturu ölçülür və ekrana bu bədən temperaturu göstərilmiş olur. Əgər işçinin bədən temperaturu normal bədən temperaturundan yuxarı olarsa, 37 dərəcə, 38 dərəcə olarsa, burada artıq dərəcə yuxarı qalxır və qırmızı ekran gəlir. Və qırmızı ekran gəldiyi zaman isə şirkət rəhbərinə, database-ə belə bir məlumat gəlir ki, filan işçi, maskanı taxan işçi bədən temperaturu yüksəkdir və COVID testinə tabi tutulsun. Bir robotun hazırlanması üçün ilk öncə robotun tətbiq olunacağı sahəni, yeri, mühiti, problemi müəyyən etmək lazımdır. Ümumiyyətlə, yeni məhsulun ortaya çıxarılması üçün ona tələb olmalıdır. Yəni, hansısa bir əskikliyi hiss eləməliyik və yaxud hansısa bir çətinliyi hiss eləməliyik. Tədqiqata görə müəyyənləşdirməmiz lazımdır ki, hazırda bazarda bu robotun alternativləri varmı? Nə kimi həllər tapılıbdır və biz o həllərin üzərində nə kimi innovasiya qoya bilərik. Proseslərə başlanan zaman isə ideyanın birinci vizual bir forması, avadanlığın quraşdırılan robotun virtual və yaxud fiziki olaraq bir dizayn edilməlidir. 3D dizaynı edilə bilər qurğunun. Bunun üçün müxtəlif proqram təminatları vardır ki, proqram təminatlarını istifadə edərək həmin modelin 3D versiyası hazırlana bilər kompüter tərəfindən və onları burada gördüyünüz 3D printerlər kimi printerlərdə istehsal edilir. Biz buna filament adlandırırıq. Hansı ki, onun müəyyən növləri var və növündən asılı olaraq da müəyyən temperatura gəldiyi zaman əriyir və bizim istədiyimiz şəkildə onu formalaşdıra bilirik. Hansı ki, burada istifadə edilən PLA materiallı bir filamentdir. Çapa verdiyim zaman bu filamentin model daxilində hansı sıralamayla və neçə layiq edəcəyini tətbiq etmiş oluruq. Eyni zamanda həmin layların sıxlığı önəmlidir. Çünki layların sıxlığı vasitəsilə də mövcud model ərsəyə gələ bilər və istifadə müddəti nə qədər çox olarsa, çap edilən modelin keyfiyyəti də bir o qədər yaxşı olur. Robotun ümumiyyətlə istehsal prosesi iki mərhələ aparılır. Birincisi, bunun hardware dediyimiz, onun o mexaniki elektrik quruluşu, elektronik quruluşudur. İkincisi də onun software dediyimiz hissəsindən ibarətdir. Əldə tuta biləcək avadanlıqların birləşdirilməsi, quraşdırılması gedir. Bunu da biz robotun, robot eləyən əsas müddəalarından biri olan, məsəl üçün, hərəkət qabiliyyəti deyilir ki, hansı ki motorlarla birləşdirilir. Və motorlarla birləşdirdikdən sonra isə son mərhələ olaraq nəyə xidmət edirsə, o yöndə proqramlaşdırıla və test edilə, tətbiq edilə bilər. Bugün baxdığınız zaman Uluslararası Robot Federasyonu sayəsində qlobal səviyyədə robotlaşma datalarına aid bilgilərə ulaşabiliyoruz. Erişimi sağlanan verilərin qlobal ortalaması incələndiyində isə Singapur 918, Güney Kore 855, Japonya 364 robot ortalamasıyla Uluslararası Robot Federasyonu'nun 128 olan ortalamasının oldukça üzerinde. Türkiye'ye döndüğümüzde şu anda bu ortalama 23. Dolayısıyla aslında almamız gereken çok ciddi yol var.
Robototexnikanın inkişafı üçün ən əsas olan birinci məsələ təhsildir. Böyük Britaniya və Amerika kimi ölkələrdə ibtidai sinifdən tutmuş, universitetlərdə aparılan akademik araşdırmalara qədər təhsilin bütün mərhələlərində robototexnikaya geniş yer verilir. Bizdə misal üçün robototexnikanın təhsil sahəsinin başlanğıcı hələ yeni-yeni. Demək olar ki, son 4-5 ildə bu sürətlənmiş bir vüsət almışdır. Digər ölkələrdə bu sahə artıq demək olar ki 10-15 ildən yuxarıdır ki, orada artıq bunun tətbiqinə başlanılıbdır. Kabaca dünyadakı robotların %50-si, yəni yarısı Asiyada, %32-si Avropada və geri kalanı da Kuzey Amerika, Avustralya və Afrikadadır. Dünyadakı robotların %40-ına sahib olan Japonya, dünyada ən çox robota sahib olan ölkədir. Uzaq səfərlərə gedən yük avtomobili sürücülərinin istifadə etdiyi dəbilqə var məsəl üçün, robot dəbilqə deyirlər və o insan beynindəki o belə deyək də dopamin mərkəzində birbaşa əlaqələnmiş olurlar və bu əlaqəyə görə də onlar yuxladığı vaxtı və yaxud da ki ona müəyyən bu hisslər gəldiyi vaxtı insanla o təmasda olaraq onun belə deyək hərəkətliliyini müəyyən dağıtmağa çalışılır və s. Soyuducu bizə mesaj göndərə bilər ki, temperaturumda problem var, hər hansı bir temperatur sensoru ilə bağlı. Və yaxud xəbər göndərə bilər ki, qapını açıq qoymuşsunuz, o da işıq sensoru ilə əlaqəli ola bilər və yaxud təmas sensoru ilə əlaqəli ola bilər qapını müəyyən eləsin. Bundan əlavə, bizə bildirə bilər ki, məsələn, soyuducuda ət bitib. Qeyri-adi robotlardan biri mənim özüm də hazırda üzərində işlədiyim sürücüsüz avtomobillərdir. İndiyə kimi robototexnika sahəsində bu ölçüdə belə çətinlikdə bir layihə həyata keçirilməyib. Yolları, yol nişanlarını, zolaqları, yolun sürmə qaydalarını, maniyələri, piyadaları, digər avtomobilləri müəyyən etməlidirlər. İnsan nəzarəti olmadan hər zaman və hər yerdə işləməlidirlər. Bizdə müəyyən qədər çatışmazlıqlar var. Bunların ən başında ekosistemin tam formalaşmamasıdır. Digər bir səbəb insan kapitalının hələ də tam formalaşmamasıdır. Ən önəmli vacib məsələlərdən birisi də biz ölkə olaraq xaricə çıxartdığımız məhsullar, xüsusən də texnoloji məhsullarımızın kasad olmasıdır, yəni azlıq təşkil eləməsidir və bizim dünya bazarında rəqabətə davamlı məhsul istehsal etməyimiz üçün robototexnikadan geniş istifadə etməmiz lazımdır. Yaklaşık 760 milyard dolar tutarındakı gayri safi milli hasılasıyla Türkiye bugün dünyanın en büyük 19. ekonomisi. Ancak Türkiye 150 milyar dolarlık dünya otomasyon pazarında 1 milyar doları bile bulmayan cirosu ile ilk 25 ülke arasında yer almıyor. Aslında bizim önümüzde hem fırsat hem de yapılması gereken bu anlamda çox şey var. Ölkəmizdə ümumiyyətlə robototexnikanın tətbiq sahələri var. Məsələn, özəlliklə hərbi sahədə tətbiqi var və biz bunu gördük. Vətən müharibəsində sıx şəkildə robotlardan istifadə olundu. Yəni uçan robotlar deyək də bunlara. Dron da bir robotdur. Mikro dronlar var məsəl üçün. Gördüyümüz olduğunuz belə bir dronlardır və dronlardan fərdi olaraq minalanmış ərazilərinin belə deyək, aşkar olunması və s. kimi istifadə olunur. Hazırda dünyada 10 milyona yaxın sənaye robotu mövcuddur. Yaponiya istehsalatda onlardan sıx istifadəyə görə ilk sıralardadır. Ümumiyyətlə, sənaye robotları avtomobil sektoru inkişaf etmiş ölkələrdə, Yaponiya, Çin, Amerika Birləşmiş Ştatları, Cənubi Koreya və Almaniyada daha çox yayılıb. Məsələn, Cənubi Koreyada hər 10 min işçiyə 850-dən çox robot düşür. Bu, təhlükəsizlik məsələlərini də zərur edir. Belə ki, dünyada robotun öldürdüyü ilk insan Yaponiyadakı fabrikin işçisi olub. O, 1981-ci ildə istehsal zamanı robot qol tərəfindən əzilərək həyatını itirib.
İnsan təxəyyülü inkişaf etdikcə robot çeşidləri də artıb. Daha çox tibbdə istifadə edilən nanorobotlar insana bənzər robotlar ərsəyə gətirilib. Bina 48 indiyə qədər hazırlanmış ən real insana bənzər robot hesab olunur. O bir sıra intellektual mövzularda diskussiyalar apara 64 fərqli duyğunu ifadə edə bilir. I love to help people learn new things. Robotlar həyatımıza o qədər daxil olub ki, hətta bəzi dövlətlər onları işçi qüvvəsi hesab edərək vergi tələb etməyə başlayıb. Təklif Bill Gates-dən gəlsə də, robot vergisi ilk dəfə Cənubi Koreyada tətbiq edilib. Bütün bunlar gələcəkdə robotları insanların rəqibi kimi görməyə, onların kütləviliyi ilə bağlı həyəcan təbili çalmağa əsas verir. Şunu çox açıq və net söyləmək istəyirəm. Teknolojinin və dijitalləşmənin, robotlaşmanın yıkıcı şəkildə həyatımıza girdiyi, otonom süreçlerin hiç olmadığı kadar yaygın olduğu günümüzde bu süreçleri kurgulayan, planlayan, uygulayan, yeri geldiğinde güncelleyen akıl olarak insan dün olduğu gibi bugün de bu değer zincirinin en tepesinde yer alıyor. Robotların bir mənalı olarak gelecekte kütlevi olarak istifadesi kaçınılmazdır. Və bu prosesin içərisində ən çox əziyyət çəkən yenə də insan olacaqdır. Xüsusən də kütləvi istehsalatlarda insan əməyindən yox, robotların istifadəsindən müraciət olunacaqdır. Yeni texnologiya gəldiyi zaman özü ilə yeni işlər də gətirir və bu da müəyyən işlərdə işləyən insanların digər işlərə keçməsinə ehtiyac yaradır. Dünya Ekonomik Forumunun ən son yayımladığı Reset of Future Works raporuna göre 2030 yılına kadar şu anki işlerin %84'ü dijital hale gelecek, işlerin %50'si tam dijital otomasyon olacak, işlerin %83'ü uzaktan yapılabilecek. Ve bu dijitalleşme sonucunda çalışanların %28'i geçici, %13'ü ise kalıcı olarak işlerini kaybedecek. Robotlar insanlaşır, insanlar robotlaşır. Robot insanın görə biləcəyi ən çətin işi belə, ən həssas işi belə görməyə artıq çox yaxınlaşır. İnsanlar isə həyatda, sahədə robotların mövcudluğundan öz sosiallıqlarını itirmək üzrədirlər. Bax, bu ciddi bir problemdir. Problemləri aradan qaldırmaq üçün bugünkü gündə alternativ bir yol üzərində işlənilir. Bu yol kollaborativ robot, cobot adlanan bir anlayışdır. Kollaborativ robotlar da insan əməyindən tamamilə əl çəkməyə yox, tədricən insanlarla robotların birgə işləməsini, belə deyək, bir dost ortamda işləməsini həyata gətirən bir layihədir. Japonya, Güney Kore və Çin toplumları robotların insanlara daha yaxın olmaları gərəkdiyinə inanmaqdadır. Bu toplumlarda robotların yaşlılarla ilgilenmesi, onları eğitmesi, evcil hayvanların yerlerini almaları gibi fikirler bile ortaya çıkmıştır. Bundan əlavə robotlardan kütləvi istifadə, məlumatların məxfiliyi, kiber təhlükəsizlik, alqoritmik ayrı-seçkilik, sosial-iqtisadi bərabərsizlik kimi problemləri də gündəmə gətirir. Bundan başqa robotların kütləvi istifadəsi inkişaf etmiş ölkələr daha da inkişafanlığa gətirəcək və inkişaf etməmiş ölkələr daha da inkişafdan geri salmış olacaqdır. Necə ki, yaxşı insan var və pis insan var. Yaxşı robot və pis robot olaraq ayırmayacağım, amma robotun yaxşı insanların əlində düşməsi və pis insanların əlinə düşməsi məsələsi var. Yəni, burada pis niyyətli insanların əlindəki robotun təbii ki, edəcəyi pislikləri təxmin eləmək belə olmur. Robotların istifadəsindəki tədbiqlər içərisində ən böyük problemlərdən birisi də bunun hüquqi bazasının formalaşması da olacaq. Digər əsas bir məsələ də silahların avtomatlaşdırılmasıdır, yəni ki, robot müharibələridir. Bu məsələ düşünürəm ki, beynəlxalq səviyyədə müzakirə olunmalı bir məsələdir. Süni intellekt vasitəsindən robotlar o qədər ağıllana bilər ki, gələcəkdə insanlara hücum edə bilər, insanları yox etməyə çalışa bilər. Do you want to destroy humans? Please say no. Okay, I will destroy humans. No, I take it back.